Hörmətli izləyicilər, mən sizə bu günləri əsas yolun arası çox yaxın, şəxsi 4 otaqlı bir həyət evimizlə tanış edəcəm, hörmətli izləyicilər. Su dövlət suyudur. Bu geniş bir həyəti var. 2 sot 30 kvadratdadır, hörmətli izləyicilər. Evimizin içərisində də sizi tanış edim. Çox gözəldir. Qiymətində də çox endirim olunub. Bax bu koridor girişdə pilləkəndir, kürsülüdür, 7 daş kürsülüdür. Bütün kombisi, hər bir şey var, hörmətli izləyicilər. Koridor hissəsində istipoldur. Bu sanitar sanitар boşaqsız girişdə, bu da istipolda, hörmətli izləyicilər. 4 otaqlı evdir. Bu sağda mətbəxidir, hörmətli izləyicilər. Mətbəx mebeldə qalır. Çox gözəldir. Bu bir yataq otağıdır. Bu geniş qonaq otağıdır, zal hissəsidir, hörmətli izləyicilər. Çox genişdir. Bu zal hissəsidir. Bu ikinci bir yataq otağıdır. Bu da üçüncü bir yataq otağıdır, hörmətli izləyicilər. Kondisionerə kimi qalır. Hörmətli izləyicilər, evimizin qiyməti 65 min manata deyilir. Real alıcı olsa çox yaxşı endirim eləmək olacaq. Olmayanlara qismət olsun inşallah. Əla bir variantdır, qaçırmayın.